Diqqət, diqqət, diqqət. Salam Azərbaycanın cəsur xalqı bu müqəddəs Ramazan ayında. Salam sizlərə qardaşlar və bacılar. Siz qəhrəman xalq, sosial emperyalist Rusi Azərbaycanın torpaqlarından qovduz 31 il bundan öncə. Və dünya da bilir ki, Azərbaycanın xalq ordusu 44 gün müharibədə bütün Qarabağı almaqdaydı ki, ancaq ilhamiyanlar qorxaq şərmeramlı Rus ordusunu pəncərədən dəvət etdilər ki, dünyanın və Azərbaycanın tarixində birləkə kimin yazılacaq və qalacaq. Sizin dərdiniz bizim dərdimiz, bizim dərdimiz sizin dərdiniz. Mən Kərim Əli Murad, təvəllüd 1957. 45 il mübariz və inqilabçı olaraq Azərbaycan xalqından xahiş edirəm 7 may bərhəq etirazat mitinglərində Cəfər Cabbarlı heykəlinin önündə iştirak etsinlər. Və bunu da vurguluram ki, dünyanın hər məmləkətində mədəni etirazat, bərhəq etirazat mitingləri azaddır. Bəzi cahil polislər bilsin ki, həqsiz həqlinin səsini boğa bilməz. Tekrar yapıram. Həqsiz həqlinin səsini boğa bilməz. Biz bunu əməldə görmüşük. Yaşasın Azərbaycan, səsi verin, səsi verin səsə, səs olsun olkuyan. Kərim Əli Murad, 5 may 2021 bərabərdir. 1442 Ramazan ayına. Sağ olun, yaşasın Azərbaycan.